Mart ayında Azərbaycanda 9 gün iş olmayacağı. Beynəlxalq Qadınlar Günü münasibəti ilə martın 8-i həftənin çərşənbə axşamı qeyri iş günüdür. Martın 20-24-də Novruz bayramı ilə əlaqədar qeyri iş günləridir. Əmək Məcəlləsinə əsasən martın 20-si bazar gününə təsadüf etdiyindən iş və istirahət günlərinin yeri dəyişdiriləcək və ayın 25-i qeyri iş günü olacaq. 26 və 27 mart tarixləri də şənbə, bazar gününə təsadüf etdiyi üçün Novruz bayramı ilə əlaqədar 8 gün ardıcıl iş olmayacaq. Növbəti iş günü isə mart ayının 28-i olacaq.